Başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur, Dəhlizi magistral avtomobil yolundan götürən və Şuşa şəhərinə qədər uzanan Zəfər yolunun bu ilin sentyabr ayına dək iki hərəkət zolağı enində asfaltlanaraq istifadəyə verilməsi planlaşdırılır. Layihələndirilən yolun uzunluğu 101 kilometrdir. Prezident İlham Əliyevin tapşırığına əsasən Zəfər yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla ikinci texniki dərəcəyə uyğun inşa edilir. İş həcmi və layihənin qısa müddət ərzində yekunlaşdırılması tapşırığı nəzərə alınaraq tikintini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 16 nömrəli xüsusi təyinatlı yol istismarı MMC və 7 nömrəli magistral yolların istismarı MMC ilə subpodratçı olaraq yol tikintisi sahəsində ixtisaslaşmış və ölkəmizdə indiyədək bir neçə layihəni uğurla tamamlamış Türkiyənin Kolin İnşaat Turizm Sənaye və Ticarət Anonim Şirkəti, həmçinin yerli Azvirt MMC birgə icra edir. Hazırda sözü gedən avtomobil yolu boyunca torpaq işləri icra olunur. Xüsusi texnikaların çevik hərəkətinin təmin olunması məqsədilə yol çiyinlərinin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi sürətləndirilir. Yolun asfalt beton örtü ilə döşənməsi üçün hazır vəziyyətə gətirilməsi nəzərdə tutulur. Yeni inşa edilən yol boyunca layihəyə uyğun olaraq suların ötürülməsini təmin etmək məqsədi ilə dairəvi boru və düzbucaqlı su keçidləri, həmçinin zəruri olan yerlərdə yeraltı keçidlər və 3 yeni avtomobil körpüsünün inşası da aparılır. Körpülərin uzunluqları 33, 99 və 75 metr olmaqla yolun 0,6, 26 və 57-ci kilometrli hissələrində layihələndirilib. Bununla da söz gedən avtomobil yolu ilə rahat gediş-gəliş təmin olunacaq. Qeyd edək ki, Zəfər yolu işğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçməklə inşa edilir. Avtomobil yolu Füzuli və Şuşa şəhərləri də daxil olmaqla sözü gedən rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək.